Son vaxtlar ölkədə koronavirus pandemiyasına qarşı aparılan tədbirlər nəticəsində sanitar vəziyyətin yaxşılaşması ilə əlaqədar fevralın 15-dən Sumqayıt şəhəri üzrə fəaliyyət göstərən dövlət və özəl uşaq bağçaları fəaliyyətini davam etdirəcək. Uşaq bağçalarının fəaliyyəti ancaq mövcud vəziyyət nəzərə alınmaqla müvafiq sanitar gigiyenik normalara əməl edilməklə mümkün olduğundan müvafiq hazırlıq tədbirləri həyata keçirilir. Sumqayıt şəhər 45, 56 və 63 nömrəli bağçalarda dezinfeksiya işləri aparılıb. Tərbiyəçilər və texniki işçilər bağçalarda geniş təmizlik, tibbi profilaktik işlər görüblər. Təhsilin ilk pilləsi olan məktəb qədər təhsil müəssisələri də 15 fevral 2021-ci il tarixindən öz fəaliyyətini bərpa etməyə hazırlaşır. Bu məqsədlə bağçamızda pandemiya ilə bağlı təhlükəsizlik tədbirləri aparılmaqdadır. Sumqayıt şəhər icra hakimiyyətinin təşəbbüsü ilə bağçamızda əsaslı dezinfeksiya işləri aparılmış, o cümlədən bağçamız dezinfeksiya edici məhlullarla təmin olunmuş, eyni zamanda qoruyucu vasitələrlə, əlcəklər, maskalarla təmin olunmuş və ara məsafələrinin gözlənməsi üçün təbii ki, körpələrimizin maraq dairəsinə uyğun olaraq gördüyünüz kimi personajlı stikerlər yerləşdirilmişdir. Dezinfeksiya edici məhlullar üçün xüsusi cihazlar quraşdırılmış, maska və əlcəklər üçün xüsusi tullantı qabları yerləşdirilmişdir. Bağçamız 15 fevralda fəaliyyətə başlamaq üçün tam hazır vəziyyətə gətirilmişdir və kollektiv olaraq böyük məsuliyyət hissi ilə, eyni zamanda böyük sevgi ilə körpələrimizin yolunu gözləyir. İşçi personal hazırki şəraitdə işləmək qaydaları ilə bağlı təlimatlandırılıb. Müəssisələr tibbi maskalar, əlcəklər, hərarət ölçən aparatlar, dezinfeksiya məhlulları ilə təmin edilib. Oyun, yataq və digər otaqlarında hazırlıq işləri aparılır. Otaqların havalandırılması və təlimata uyğun dezinfeksiyası üçün tədbirlər həyata keçirilir. Mətbəx və sanitariya qovşaqlarına diqqət artırılıb. Burada mütəmadi dezinfeksiya işləri aparılır. Hər bir uşaq bağçasının girişində xüsusi dezinfeksiya edici məhlullar qoyulub. Hər gün bağçaya gələn işçi heyəti və uşaqların temperaturu ölçüləcək, tərbiyyəçilər tez-tez valideynlərlə əlaqə saxlayacaqlar. Həftə sonu bütün bağçalarda tam dezinfeksiya işləri aparılacaq. Sumqayıtın uşaq bağçaları fəaliyyətə başladıqdan sonra xüsusi karantin rejiminin tələblərinə uyğun müəyyən edilən qaydalar çərçivəsində işləyəcək. Bu müəssisələrdə sanitar gigiyena və karantin qaydalarının tələblərinə ciddi əməl olunmasına nəzarət həyata keçiriləcək. Şəmsistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.